Mətbuat konferansında çıxış edən filmin icraçı prodüseri Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyeva layihə haqqında danışaraq bugündən uzun səyahətin sonuna yaxınlaşdıqlarını, Əli və Nino filminin çəkilişlərinə bütün hazırlıqların tamamlandığını bildirdi. Bu əsəri mən erkən yaşlarımda, yəni gənc yaşlarımda oxuduğumda həqiqətən də çox mühüm və möhkəm bir məhəbbət əsəri olduğunu şahidi oldum. Əsərin əsas inkişaf xətti Azərbaycanda yerləşən insanlar, yerlər, emosiyalar və bugün də bu məhəbbət əsəri olaraq yaşaması üçün bir möhkəm bir təməldir. Mən sevinirəm ki, biz həqiqətən də bu çəkişləri Bakıda edəcəyik. Çəkişlər zamanı Bakıda, içəri şəhərdə və digər gözəl yerlərdə proseslər baş verəcəkdir. Filmin quruluşçu rejissoru Chris Sticker, Heydər Əliyev Fondu və fondun vitse-prezidenti Leyla Əliyevaya layihənin reallaşmasında göstərilən dəstəyə görə minnətdarlığını bildirdi. Qeyd etdi ki, film üçün yaxşı ssenari, beynəlxalq səviyyədə möhtəşəm komanda, çəkiliş üçün gözəl məkanlar və güclü çəkiliş heyəti var. Sonra jurnalistlərin sualları cavablandırıldı. Ssenari müəllifi Akademiya Award mükafatı laureatı Christopher Hampton kitabda olduğu kimi filmdə də Azərbaycanın müstəqillik uğrunda mübarizəsinin əksini tapacağını vurğuladı. Leyla Əliyeva isə diqqətə çatdırdı ki, filmdə bu mübarizənin ölkəmiz üçün nə qədər vacib olduğu nümayiş etdiriləcək, eyni zamanda tamaşaçılar gözəl məhəbbət əfsanəsinin şahidi olacaqlar. Filmin rejissoru Britaniya Film və Televiziya İncəsənəti Akademiyası mükafatı sahibi Asif Kapadiye onun digər filmləri kimi bu layihənin də uğurla nəticələnəcəyinə əminliyini vurğuladı. Ali obrazının ifaçısı Adam Bakri artıq Azərbaycan dilini öyrənməyə başladığını və mən çox xoşbəxtəm ki, buradayam sözlərini məhz doğma dilimizdə söylədi. Nino obrazını canlandıracaq Maria Valverde Əli və Nino əsərinə olan sevgisindən danışdı, ümid etdiyini bildirdi ki, bu əsər ekranlaşdırıldıqdan sonra da hamı tərəfindən seviləcək. Mehriban Əfəndiyeva, Fazil Hadiyev, Elxan Axundov, Vüqar Həsənov xəbərlər.